Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Krem Soda grubunun yaradıcısı Dmitri Svirgunov çayda boğularak ölüb. Oxu24.com haber verir ki, ifaçının cəsədi Yaroslavl vilayətində Volga çayında tapılıb. Məlum olub ki, Dmitri tək olmayıb. Hazırda onun kiçik kardeşi 25 yaşlı Roman Svirgunov və dostu 28 yaşlı Georgi Kislyonovun axtarışları davam etdirilir.